Vurdum, evinden çıxdım. Harasından vurdun? Mənim 800 dənə böyrəyindən, çiynindən. 8 dənə? Sən 8 dəfə, 8 dənə də bir-biri vuranda hiss eləmədin ki, adam öldürürsən, başa düşmədin. Elə hiss eləm. Belə hiss edin. Çıxdın evdən. Əlin qana bulaşmışdı. Üstüm başım qan. Yudun onları. Yox, dəyişdim paltarlarını da. Ölümünü gördün onu, necə ölür? Yox, mən elə bir evdən çıxdım. Çıxdım elə bir şəhər tərəfə gəldim, mən görmədim. Burada gedib bazarın yanında mən axtaranda elə orada qan itib, orada yıxılıb. Sonra milis hələ götürüm onu aparıb, şey, xəstəxanaya. 2 gündən sonra ölüb. Belə bir sütka yatıb səhər aylanda deyib ki, bəs mən Gəncəli Zahra Durşaq vurub. Elə elə axtarırlar. Elə mamam bizdən şeydə incidir. Mən o baltanı götürdüm. Elə gecə gəldi saat 11 geri, yanvarın 11-də. Gəldi, girdim evə. Gördüm baltanı qoyub pezin altına. Uzanıb yuxu tutdu. Baltanı qaldırdım. Yenidim aşağı pesin durbasını çıxartdım. Uca bura jaydım. Beynimə yermişdi, ora jaydım. Pesin durbasını çıxartdım, qaldırdım baltanı. Vurdum. Bir dənə bu yanaq nahiyyəsindən vurdum. Belə sönəndə birini də vurdum. Əl atdı, tutan məni. Sönəndə yeşə alınız darabaydı. Birini də vurdum. Burasından. Buradan vurdum. Çəp idi, belə çəp. Vurdum, ikisini vurdum. Sonra bazım girdi içəri. Girdi içəri, sağa götürdü. O təhsil olun elə bir ki, pesin altına qoymuşdu. Sağa götürdü, vurdu. Mənim xəbərim yox idi. Ağlım itirmişdim. Elə... Bazım vuruqdu, dördüm vuruqdu. Dördüm vuruqdu. Onun üçü girmirdi, biri girirdi bıçağın. Mən qaldırdım, bir dənə də balta vurdum. 3 dənə balta vurdum, çəkildim. Çəkildim, tutdum söylə, qan apardı. Çıxdım söylə, söhüş söz söyledi. Kim? Atam. Söhüş söz söyledi. Ne söyledik? Biz söhüşler söyledik. Ne qışqırtı, ne hıçqırtı. Sakitcə susurlar, cavab vermirlər. Artıq onlar formalaşıblar. Artıq qeyrət boğruları. Sizləri hallandırmırlar. Bu onlardır kişilər, siz yox, ata adlananlar. Dünyaya övlad gətirmək məsuliyyətini qanmayan nadanlar, əyyaşlar, əxlaqsızlar. Onlar sizə lazım deyil uşaqlar. Siz onlardan üç çevirməkdə haqlısınız. Onlar sizə layiq deyil. Artıq formalaşmış gənclər də bu 15, 16, 17, 18 yaşında uşaqlar. Onlar artıq formalaşıblar, özü də bax, çox təəssüf ki, belə yerdə. Onlar hamısı səhvləri ucubatından bura düşmüş uşaqlardır. Bəli, səhvləri ucubatından. Onlar hamısı bizim ümumiyyətlə səhvimiz, laqeydliyimiz, biganəliyimiz, məsuliyyətsizliyimiz ucubatından bu uşaqlar indi oradadır. Və bu uşaqlar indi kimlərdir? Bu uşaqlar indi baş kəsirlər, adam öldürürlər, oğurluq eləyirlər və günahkar kimdir? Bəlkə həyat, o həyat ki, orada onlar bir qarın dolusu çörəyə xoşbəxtlik hesab eləyirlər. Bəlkə cəmiyyət, cəmiyyət ki, o barmaqlılar arasından uşaqları xilas eləmək əvəzində bəlkə də onların ora düşməyinə daha önəmli rol oynayıb, viyanəliyi ilə. Bəlkə valideynlər, valideynlər ki, dünyaya övlad gətirib onların qarşısından nəinki ata-ana borcunu, hətta xırda əməlləri belə ağlarına belə gətirmirlər. Bəlkə tali, o tali ki, nə yazdığı özünə və bizə bəlli deyil. Bəlkə bunların hamısı böyüyüb, böyük bir təsvir kimi, dəhşətli bir təsvir kimi güclüdən bizə boylanır və bizim özümüzü günahkar kimi göstərir. Atam demək olmaz o, mənim atamdır. Mən çıxanda onun familiyasından pozdurdum, mənim atam yoxdur. Çünki o... Ancaq bizə əziyyətlər verdi, onun yaşamağa haqqı yoxdur.
Eğer her şey geri götürme olsaydı, yani sen tutulduğun, senin mesela mesuliyete cinayet mesleğine cevap olmasan bu uğurluktu. Senin gördüğün o işlerle mukabilinde, senin çektiğin alıkla mukabilinde yakin bu hiç neydi? Hiç. Yani uğurluk adını üstüne yaraştırırsan mı sen? Hiç. Yani sence senin eğer atan normal adam olsaydı, ailesine baksaydı ve yani bütün bunlar bu cür olmasaydı, aile tersin, hayat tersin, sen uğurluğa diyerdin. Sen onu da öldürmek istemişsin. Ya öldürmek istemedim, ben dünya ölerdi. Sonradan önce pişman oldum. Ben de vurdum Hamza. Yani adam öldürmek çok büyük bir işti de. Sen uşak, o kadar uşak değilsin ki. Ben sana diyeyim ki yani sen uşaksan. Yani atanı öldürmek bir ayrı meseledir. Yani senin ne vardır elədi ki sen atanı öldürmek isteyende cəhdinə düştün? Çok şey. Tək mən, siz mənlə deyil. Tək mənlə olsaydı mən öz başımı dolandıra bilərim, gedərdim. Tək mənlə deyil dedi. Yani evdəkilər də bezdirmişdi. Onu yerə gitmeyi koyup vurun, çıxıb geçsin. Eğer o doğrudan da ölsəydi? Ölsəydi, mən peşman olar. Hələ necə ki, indi də peşmanım. O bir sinət adam idi. Mən böyük başa çatmamış, mənə deyirsən 18 yaşın tam olan kimsən, mən bu evdə nələt deyirsən. Mən elə bilmem. Səbəbi nə idi ki, sən evdən rədd eləməyin? Bilmem. 16 yaşda. Türməyə gəldim. Bir də 23 yaşdadır. En büyük arzun ne İsmail? Hamı hoşbaxt yaşamak istiyor. Ben de hem sen. Hoşbaxt beni de görürsün. Azadlıqda. Böyle yerde azadlıqda. Siz onu vurdunuz. Baltayla, bıçağla. Yani hiç olmazsa yardımcı olsa fikirlersiniz mi ki dayanmağı lazımdı? Yoxsa hepsini biraz da çox vuraq bir dəfəli öldürək. Nə o bilirdim, pis olmuşdum baltanı. Bilirdim, öləcəkdim. Vurmadım, daha elə ağlayırdım. Sən ağlayırdın? Hı, yenə çox incitmişdim, istədim çox vuram. İstədim çox vuram, saxladım. Yerə saxladım? Saxladım, nəsə beynimə girdi. Yazı elə bir şey, yazı elə bir sabah elə girdi, sabahladı. Baltanı turladım, qaçdım. Çabalı yerdə. Ha, çabaladı. Mağara sor deyilsin, sen çok şey bilsen gideceğim ben şöyle bir yer. Benim gide. Ben gitti yaparlar. Sas kovun maşınıyla. Gettiler eve. Bana jeyledi. Gettiler oraya polis şey besle. Dedi ki ben kim öldürdü? Ben dövdüler. Dövdüler? Ben kulağımı vurdular orada patlattılar. Ve içine perdeliyim. Polis şöbəsində sənə qulağı partlatdılar. Bəli. Şillərlə vurdular. Dubinka var, dubinka ilə vurdular. Şillərlə. Anamı toka verdilər. Pis pis. Cəhətlərlə döyürdülər. Mən də qışqırdım, söyürdüm. Məndə səbir var. Sən görürdün onun döyündə? Bəli. Eşi evimin birinin otağındaydım. Anam da polisin otağına salıb döyürdülər. Toka verdilər. Deyir kim öldürdü? Mən deyirim, mən öldürmüşəm. Mənə deyir ki, yox, yazsa anan öldürür. Mən də yazmadım. Yazmadım. Axırda bazıma bir kişilə vurublar. Orada dönürəm, döyüblər, döyüblər. Vurublar. O deyib ki, qardaşımla mən öldürmüşəm. Mən gəldilər, döyüdülər, elədilər. Hələ də böyrüm ağrıyır. O döyülmətən, bir şey keçir üstünü. Onları başa düşmək çox çətindir. Bəziləri üçün bəlkə heç mümkün deyil. Ancaq mərhəmət bizləri xilas edəcək deyə biz onları başa düşməliyik. Qatlaşaq çətinliyə. Qatlaşın, dözün. Dözün ki, onları anlayaq, bəraət verək. Çünki biz onları başa düşməliyik. İndi onların bizi başa düşmək vaxtı deyil. Əks tədqiqdə biz onları itirə bilərik.